Cənab Prezident və hörmətli Mehriban xanım, siz özünüz, hətta Baş nazirin müavini Əli Əhmədov da özü sosial şəbəkədə xalqa müraciət edib bildirmişdi ki, yolun azan məmurlar və xalqın izlən məmurlardan hansı vasitə ilə olursa olsun bizə səssiz çatdırın. Mən bu gün də Kanal 13-ün vasitəsilə öz səsimizə çatdırmaq istəyirəm ki, bu haqsızlığa görə vətəndaşın səsinə səs verəsiniz və ona kömək edəsiniz. Şikayətçi Damət Ağayev iddia edir ki, Aslan MTK-dan mənzil alarkən dələduzluqla qarşılaşıb. Belə ki, MTK-nın sahibi Fərhad Abbasovun tikdirdiyi bu binada kommunal xərcləri ödədikləri halda sonradan məlum olub ki, bina qeyri-qanuni tikilidir. Bu haqda Yasamal rayon məhkəməsinin qərarı belə var. MTK rəhbərliyinə müraciət edən sakinləri yalan vədlərlə aldadan Fərhad Abbasov isə elə həmin binada mənzil sahibi olan Prezident Administrasiyasının əməkdaşı Gülnar Rəsulova, Nəsimi rayon prokuroru Salman Məmmədli və Bakı şəhər prokurorluğunun bir neçə əməkdaşı, o cümlədən spiker Oqtay Əsədovun kürəkəni olan Mehman Qocayev himayə edirlər. Dəfələrlə müxtəlif qurumlara müraciət edən sakin şikayətlərinin qarşısı Gülnar Rəsulova tərəfindən alınıb. Şikayətçi əlavə edib ki, MTK rəhbəri Fərhad Abbasovun Facebook üzərindən ermənilərlə dostluq münasibəti saxladığı haqda məlumatlara malikdir. O həmçinin iddia edir ki, əlində həm Fərhad Abbasovun, həm də Gülnar Rəsulovanın qanunsuz əməlləri ilə bağlı video-audio sübutlar var ki, bunları da hər zaman ictimailəşdirməyə hazırdır. Məsələ ilə bağlı ölkə rəhbərliyinə müraciət edən şikayətçi prezidentdən və vitse-prezidentdən məmurların bu qanunsuz əməllərinə son qoymalarını xahiş edir. Mənim şikayətim hal-hazırda Aslan MTK-nın rəhbəri Fərhad Abbasov, qanunsuz təmsilçisi Yevgen Anatoliyeviç, keçmişi icraçı direktor olmuş Əli Əhmədov və onları arxa duran, bütün cinayətlərini ört-basdır edən Nəsimi rayon prokuroru Salman Məmmədli, müstəntiqlər Asiman müəllim, Ramiz müəllim, Bakı prokurorluğunun müavinləri Azər Cəfərov, Mehman Qocayev, Tariq Qurbanov, Xəyala xanım, Əbülfət xanım, Korrupsiya Qarşı Mübarizə İdarəsinin prokurorları Zamir müəllim, Heydər müəllim, 20-ci polis bölməsinin tədqiqatçısı Elnur Həsənov və ən əsası isə həmişə mən şikayət edən zaman şirkətin tərəfini saxlayan, məhkəmənin qərarını ayaq altına atan, cənab prezidentin tikinti sektorunda imzaladığı tarixi fərmanı ayaq altına atan, mənə və bütün bina cəmaatlarına hədə qorxu gələn, mənəvi psixi təzyiqlərə məruz qoyan, hətta ləkələyib belə tutdurmaqdan çəkinməyən mənim qonşum prezident administrasiyası, hüquq mühafizə orqanlarının əməkdaşı Gülnar Rəsulovadandır. Belə ki, 2006-cı ildə yuxarıda qeyd elədiyim ünvanda 40.500 ABŞ dolları qiymətinə Fərhad Abbasovdan müqavilə əsasında 81 kvadrat mənzil almışıq. Fərhad Abbasov əfsər olsun ki, müqavilədə göstərən şərtlərin heç birini əməl etməmiş, evdən 20 kvadrat yaxın əskik vermiş, illər boyu artıq kommunallar almış və demək olar ki, binada texniki şərtlərin heç birinə əməl etməmişdir. Və sonra da məlum olmuşdur ki, bina, şəhərin mərkəzində yerləşən bu bina dövlət orqanlarından, heç bir dövlət qurumlarından icazə alınmadan qanunsuz tikilmiş və yaşayış dövrə qanunsuz məskunlaşmışdır. Bunun əlavə 16 mərtəbə tikilən bina 18 mərtəbə tikmiş, texniki şərtlərin yerinə təkrarım heç birinə əməl etməmişdir. Və mən şikayət edən zaman bu işin ötbasır etmək üçün hər dəfə bir dənə bəhanə gətirdilər. Nəsim rayon prokurorluğunda, Bakı prokurorluğunda, korrupsiyada. Əvvəl dedilər ki, qanunsuz tikilən binə Bakı İcra Hakimiyyəti olmuş, sonra baş nazir müavini olmuş Hacıbala Talıbov qanunsuz orada el verib, ona görə cinayət işi açmaq olmaz ki, yüksək rütbəli insanlar cinayətə cəlb oluna bilər. Sonra isə Gülnar xanım üzə çıxdıqdan isə üzə çıxdı və hər dəfə də bütün orqanlara zəng etdi, onlara təzyiq göstərdi ki, bu iş ört-basır olsun, geçsin. Çünki bunların icraçı direktoru Əli Mahmudov həmişə deyir ki, bizim arxamıza güclü qüvvə durub, biz rüşvət veririk və istənilən işi də bağlamağa qadirik. Və mən buradan bir dənə sualla, cənab prezident sizə, Mehriman xanıma, baş prokuror Zakir Qarova sizə bir sualla müraciət etmək istəyirəm ki, hər hansı bir vəzifəli şəxs dəfələrlə cinayət edirsə, korrupsiya əməli edirsə, o insan prokurorluğa çağırılıb tutulmursa, bu nə əhəmiyyət kəsb edir? Ya bunun arxasında güclü insan durur, rüşvət verir, demək olar ki, oradan çıxır ki, azadlıqdan məhrum etmə cəzasına məhkum olunmur. Mən dediyim bütün bu faktları sizə sübut edim, əlimdə olan sənədlər də var və dediyimləri sizə sübut edə bilməsəm, yalan danışsam da dövlət qarşısında, qanun qarşısında cavab verməyə hazıram. Dəfələrlə mən çəkilişlər etdim, video müraciət etdim, Gülnar xanım etdi haqsızlıqlara görə, prokurorluq əməkdən haqsızlığına görə özümə intihar etmək fikrinə də düşdüm. Hətta ayın 18-də binanın üstündə çıxıb özümə intihar edəcəyim zaman dövlət qanunu ARB kanallarından bir sürü sosial şəbəkələrə çəkilişlər etdi və indi isə hal-hazırda Korrupsiya Qarşı Mübarizə İdarəsinin
rəhbəri Kamran Əliyev bu işi xüsusi nəzarətə götürüb. Hələ də bilmirəm nə olacaq. 10 gündən də artıq deyirlər ki, gözlə işə baxılacaq, təzədən hər işə hüquqi qiymət veriləcək. Mən artıq yenə də inanmıram ki, bunlar bu işə hüquqi qiymət verirlər. Çünki prokurorluğun bağladığı işi bunlar heç vaxt təzədən dəbətməyəcəklər və 2 il ərzində dəfələrlə prokurorluğa yazdığım ərizələrdə həmişə cavab gəlib ki, mənə sizin işə baxılacaq heç bir şey yoxdur. Və kanal vasitəsilə cənab prezidentə Mehriban xanıma sizə müraciət edirəm ki, mənim səsimə səs verin. Bu işin təzədən araşdırılıb hüquqi qiymət verilməsə vətəndaşlara kömək edin. Əgər mən yenə təkrar edirəm, mənim işimə bu dəfə də korrupsiyada baxılmasa da, prezident administrasiyasının qarşısında bunun prokurorluqda yazdığım ərizədə də, Nəsimran prokurorluğunda yazdığım ərizədə və hətta 20-ci polis bölməsi yazdığım izahatda da hamısına bildirmişəm. Bütün prokurorluğun da əməkdaşlarına, prezident aparatının əməkdaşlarına da öz fikrimi bildirmişəm ki, mənim bu işimə baxılmasa, prezident administrasiyasının qarşısında həyatıma qəsd etmək dərəcəsində də olsa, çalışacağım səsimi cənab prezidentə çatdırım. Və bir daha sizdən xahiş edirəm, möhtərəm prezident, mənim səsimə səs verin, bu işin yenidən araşdırıb hüquqi qiymət verilməsinə vətəndaşa kömək edin. Kanal 13 olaraq süjetdə adı çəkilən bütün tərəflərin mövqeyini işıqlandırmağa hazırıq.